Pillələrin yanından yenə ahəstə keçdi. Ürəyi səksəkəli, qulağı səssə keçdi. Balam oyanmasın qoy, deyə çatıldı qaşı. Xəyalında xəstənin yenə səbzəsi aşı. Onun məhsun baxışı dolmuş buludlar kimi. Sinəsində ürəyi alovlar, otlar kimi. Xeyr, alov deyildir. Mənim anamdır, anam. O eyvanda dolanan, o alışan, o yanan. Ölmüşsə də bu evə yenə gəlib gedir o. Yenə ayrıla bilmir, yenə xidmət edir o. O bizim ömrümüzün hər anında yaşayır. O yenə paltar yuyur, yenə odun daşıyır. Ölümündən sonra da özü görür hər işi. Anam, biçarə anam, evimizin günəşi. Pillələrin yanından hər süb asta keçərdi. Oyanmayım yuxudan. Gəldi bu gündə keçdi. O, pərişan, pərişan. Yenə açıldı qapı. Yenə bağlandı qapı. Başındakı istiot rəngli köhnə çarşabı yenə gözümə dəydi. Əyilmiş qaməti ilə yenə qəddini əydi. Mənim öz anamdır o. Yenə sinəsi dağlı. Yenə başmağı köhnə, corabları yamaqlı. Küçələri qar tutub, yolları rüzgar tutub. Onun ana qəlbini qəmlər, qayğılar tutub. Hardan olsa bu səhər yer kökü almalıdır. Xəstə yatan oğlunun qeydinə qalmalıdır. Ayrılıb külfətindən, ərindən, şəhərindən, mənim dalımca gəldi o qopub öz yerindən. Gəldi, dörd övladını boya başa yetirən, məni gəlib tapınca gözü ilə od götürən. Ata qüdrətli anam, bacı şəfqətli anam, kişi qeyrətli anam. Yarımcan bir çırağın işığını yandıran, gözlərinin odunu töküb neft əvəzinə ocağı odlandıran. Mənim qəhrəman anam, mənim mehriban anam. Keçmişi ehtiramlı, şərafətli, şöhrətli, bizim ana Təbrizin özü tək əzəmətli. Bağ meşə məhləsində bir kişinin evi var. O Allahı tanıyar, Allah onu tanıyar. Onu hər kəs salamlar, o salamlar hər kəsi. Evinin hər cuşəsi haqq ədalət mərkəzi. Bəzən gizli gözyaşı tökər gildir-gildir o. Müvəkkilin xərcini ödəyən vəkildir o. Onun üçün dünyada qızıl nədir, zər nədir? Xalqının sərvətidir, evinin hər sərvəti. Bütün varı, dövləti, yoxsulların, acların, nəvazişə, çörəyə, sevincə möhtacların. Burada qapılar açıq, burada süfrələr açıq. Gəl ayağı sarıqlı keç, yuxarı başa çıx. Güldən ağır söz deməz, gülüşlərlə qarşılar. Şualara bənziyir alnındakı qırışlar. Ürəyimdə qaynayan əbədi ilhamdır o. Mənim öz atamdır o, mənim öz anamdır o. Mənim atam süfrəli, duz çörəkli kişi idi. Ən ürəkli kişi idi. Halal gəliri vardı. Heyhat dərdi çox idi. Öləndə bircə illik xərcliyimiz yox idi. O öləndə gözlərdən nə qədər yaş süzüldü. Onun varı, dövləti, məhəbbəti, hörməti, sonsuz mirvarilər də kibriklərə düzüldü. Arxasınca hələ də ah çəkir el sinəsi. Bir rəhmət qafiləsi, məhəbbət qafiləsi. Mənim anam elə bir atanın yadigarı. Təkcə bizim evin yox, yüz evin iftixarı. El obaya gözündən işıq verən bir ana. Heyhat, söndü o işıq.
Dünya döndü zindana. Hayır, ölmeyibdir o. Eşidirəm səsini. Üşüyəndə duyuram yenə od nəfəsini. Görürəm, vermiş yenə uşaqlarla baş başa. Yenə duz dökür aşa. Nahid, kiri. Bicən, ket. Çəkil biraz kənara. Kəfkiri qoy yerinə, əl ayağa az dolaş. Yenə fikrində xəssə, yenə də səbzəli aş. O, atamın yanında torpağa tapşırıldı. Gəldi qohum əqraba baş sağlığı verdilər. Dodaqlarda cümlələr kəlmə-kəlmə qırıldı. Göz yaşına qarışdı təsəllilər, ümidlər. Yaxşı xətim quruldu, qəmli, ələmli, məhsun. Zəhmət çəkib gələnlər lütfünüz artıq olsun. Ürəyimi yandırır, göynədir ana dərdi. Mən anamı hissədim, onlar təsəlli verdi. Bəs o kimdir? Yorğanı yenə üstümə çəkdi. Yenə gecə yarısı stəkana su döşdü. Qızdırmanın içində başım, bədənim yanır. Qorxulu bir yuxudan mən yenə də oyanır. Gözlərimi açanda yenə görürəm onu. Ayağımın ucunda yalqız oturduğunu. Bu gecə sübhə yaxın o yenə gəldi azsa. Yenə barmağı üstə, yenə qulağı səssə. Yenə öz Allahı ilə razu niyaz edir. O ahəstə ahəstə. Xeyr, ölməyib anam. Yaşayır köksüm üstə. Nə qədər ki mən sağam, anam da sağdır mənim. Səsimdə, nəfəsimdə yaşayacaqdır mənim. Yaşayacaq qəmimdə, pərişan gülüşümdə, bir sözünü yad edib qırılan gülüşümdə. Onun südündən əmdim mən şairlik təbimi. Həyatımı, ömrümü, ilhamımı, qəlbimi bir şairə döndərən, bir məşələ döndərən anam oldu. Anamdır mənə hər şeyi verən. O mənim məbədimdir. Ölməzdir, əbədidir. Heç ölərmi söyləyin, sual verin cahana. Şəhriyarı yetirən şirrəyli bir ana. O sevgidən yoğrulmuş yanar, qaynar bir ürək. Hara getsəm, mənimlə bir gedəcək. Heç bilsən mənə bir vaxt nələr, nələr demiş o. Həqiqətlər söyləmiş, əfsanələr demiş o. Onun nağılları ilə qanadlanmış xəyalım, bayatılar, laylalar, təranələr demiş o. Beşiğimin başında gah gülmüş, gah ağlamış. Qundağımın bağını nəğmələrlə bağlamış. Mənim eşqim, ilhamım, hər nəyim var onundur. Bu qəmlər, bu ələmlər, bu misralar onundur. Mən yazmıram, bəlkə də yazır indi bu şiiri. Onun qızıl şüa tək, könül titrəkləri. Mən onun sayəsində boya başa çatmışam. Anam məni yaratmış, mən aləm yaratmışam. Pərəskarlıq elədi 5 il xəstə oğluna. Qanlı göz yaşları ilə nicat verən bir ana. Bəs övladı nə elədi? Heç nə. İnan ki, heç nə. Şəfaxanədə yalqız özgənin ümidinə bir gün xəbər gəldi ki, tamam oldu həyatı. Sındı qolum qanadım. Qum şəhəri yolunda dağlar məni danladı. Dağları da özüm tək sinəsi şan-şan gördüm. Dağları da özüm tək səssiz danışan gördüm. Qara cizgilər dolu bu səhra bir qəm yolu. Mənim üçün qorxulu. Dəryata da elə bil ağlayırdı halıma. Dayanıb fikrə daldıq. Gümbəzin ətrafını dalanıb namaz qıldıq. Göy mamırlı daşların baxdıq yan yörəsinə. Düşdü gözümün yaşı Yasinin surəsinə. Bitdi, Yasin də bitdi. Anam torbağa getdi. Mən o gecə atamı gördüm. Yuxumda gördüm. O anamı səslədi. Anam hay verdi ona.
ayın dört çevresini bulut duman bürüdü. Bildim, anam gedəcək. Ana, getmə, can ana. Atam həyat bağında, öz uzaçardağında, ən ölüvi bir aləmin müqəddəs qucağında. Elə aləm ki, orada nə ələm var, nə qəm var. Əziz ana, oğlumdur bu sözləri söyləyən. Bütün əzablarının, dərdlərinin muzunu bir damcı göz yaşı ilə ödəyirəm bugün mən. Sən dərdimi çəkməkdən xilas oldun ölərək. Rahat uyu, anacan, təzə yerim mübarək. Qarşıdadır, qarşıda hələ qəmim, kədərim, mənim anasız günüm, mənim yetim günlərim. Birdən sanki yer çəkib ürəyimi apardı. Qəbristan sükutunda anam fəryad qopardı. Daşların arasıyla o yürür, o qaçır, ayaqları dolaşır. O yıxılır, dikəlir, gəlir, dalımca gəlir. Hürkmüş bir dəli kimi vağzalacan yürüdüm. Adam içinə girdim. Evə gəlib çatanda gördüm o məndən qabaq gəlib durub eyvanda. Çabalıyır, çırpınır, məndən giləylənirdi. Yarım qapalı gözlər elə bil ki deyirdi, məndən ayrılma, gəldim. Başım gicəllənirdi. Ürəyimə elə bil civə doldururdular. Gözümün qabağında yer göy qalxıb enirdi. Hər şey pərəmpərəndi, hər şey qorxunc, tarmar. Başımdan basmaq üçün səma məni gəzirdi. Tufanda boğmaq üçün dərya məni gəzirdi. Günahkar gözlərimdə dünya zülmətə dönmüş. Maşının təkərində küləklər oda dönmüş. Küləklər mi bu əsən? Ya onun zəif səsi? Mənim arxamca qaçan o vücudun naləsi. Evə gəldim. Oxlanmış, dilimdə söz qurumuş. Gördüm yenə hovuzun o başında oturmuş. Yenə də misləyəndə ax köpüyü yayır o. Mənim andıra qalmış köynəyimi yuyur o. Sanki az çıqmışdı, amma qəlbi sınmışdı. Dedi, məni torpağa tapşırıb gəldin, sağ ol. Yalqız qoymayacağam səni, binəvə oxul. İstədim gülümsünüb çıxan bu iştibaqdan. Ancaq bu xəyal idi. Sinəm ot tutdu ahdan. Yumruq boyda qəlbimdə, dünya boyda kədərim. Sən indi bir xəyalsan. Ey vay, anam, madərim. Yumruq boyda qəlbimdə, dünya boyda kədərim. Sən indi bir xəyalsan. Ey vay, anam, madərim.